Ermənistan məktəblərində Azərbaycan dili tədris olunur. Ermənistanda yuxarı siniflərdə təhsil alan şagirdlər fakültatif fən olaraq Azərbaycan və Türk dillərini seçirlər. Qafqaz İnfo Sputnik Ermənistana istinadən xəbər verir ki, bu barədə məlumatı jurnalistlərə ölkənin təhsil, elm, mədəniyyət və idman naziri Baqram Dumanyan açıqlayıb. Onun sözlərinə görə, nazirlik yuxarı siniflərdə Azərbaycan və Türk dillərinin öyrənilməsini istək əsasında, Gürcü və Fars dillərinin öyrənilməsini isə əsas dil olaraq tədris edilməsini təklif edib.